yağımıza üzülür çıraşıra, ulduzlar yağımıza üzülür çıraşıra, ulduzlar çağırır akşam görüşlerine, akşam görüşlerine. Akşam görüşleri. Akşam görüşleri. Gelsin eli kuşlar, akşam görüşlerine. Gelsin eli kuşlar, akşam görüşlerine. Akşam görüşlerine. Mikrofon önünde verilişin müellifi Rafail Hüseynov. Akşamınız hayır hürmetli dinleyiciler. Bugünkü verilişimizi unutulmaz müğennimiz Teymur Mustafaev'in 85 illiğine hasrediyoruz. İlahi, melahetli ses oxu zövqü ve şövqü bağışlamıştı. Bu öz yerinde. Ama o kadar olup ki, kızıl külçe kimi təbii sesler yeterince cilalanmadığından, yaxşı ustad görmədiyindən əriyib bitib, başqa səslər axarında seçilməz olub. Amma Teymur Mustafayevin naxşı idi ki, tale onu yolunun lap başlanğıcından Seyid Şuşinski, Əhməd Bakıxanov kimi muğam azmanları ilə görüşdürmüşdü. Təməldən dərsini dürüst aldığından, 80-ni keçəndən sonra da həm səsi yerində oldu, həm də sevimli olaraq qala bildi. Dünya təzədir, gözəllər də göz gözədir, gözlərim gəzir səni, gözlərim gəzir səni, gözəllər də göz gözədir, gözlərim gəzir səni, gözlərim gəzir səni. Teymur Mustafayev o çağlarda musiqimizin əsas məbədlərindən sayılan filarmoniyada solist kimi fəaliyyətə başlayanda 25 yaşı vardı. 1964-cü il idi. O təzəcə parlamağa başlayırdı. Yeni-yeni səhniyə çıxırdı. Bir neçə dəfə ekranda görünmüşdü. Amma ekranda, səhnədə ilk görünməklərindən də elə rəğbət qazanmışdı ki, bütün Azərbaycan boyu tanınırdı. Teymurun bir müğənni kimi bütün məziyyətlərindən savayı bir üstünlüyü də bu oldu ki, dərin daxili intizamı və məsuliyyəti, çalışqanlığı, sonsuz sənət eşqi ilə həmin sevimliliyi axıra dək qoruyub saxlamağı bacardı. Onunla bu söhbətimizi 10 ildən də biraz əvvəl eləmişdik. Bir saatdan çoxdur. O çağlar tez-tez görüşərdik, elə hər söhbətimiz təxminən bu uzunluqda alınardı. Müxtəlif mövzularda danışardıq. Yalnız onunla deyil, digər tanınmış sənətkarlarımızla da belə geniş söhbətləri aparardıq. Yanımızdaydılar, gözümüzün önündəydilər. Elə zənn eləyirdik ki, həmişə də belə qalacaq, adamın ağlına gəlmirdi ki, günlərin birində həyat eşqi saçan bu insanları itirə bilərsən. Ancaq vaxt onları bir-bir apardı. O vaxtlar Teymur Mustafayevlə hər dəfə bir saat, saat yarım yazdığımız söhbətlərin uzaqbaşı efirə 20-25 dəqiqəsi gedərdi. Qalan hissələri də bizim öz mətnlərimiz oxular doldurardı. İstifadə olunmamış hissələr qalardı. Növbəti verilişlərdə onlardan istifadə heç ağlımıza gəlməzdi. Çünki tez-tez görüşərdik, lazım olan mövzularda təzədən də danışmaq imkanı vardı. İndi isə bu lent yazılarının hər biri unudulmaz yadigarlardı. Hər dəqiqəsi qızla bərabərdi. Bu axşam illər ayrılığından sonra Teymur Mustafayevli günlərə bir də qayıdaq. Dinleyin bu söhbəti unudulmaz müğənnimiz bütün gözəllikləri ilə gözləriniz önündə yenidən canlanacaq. Dolaşmasındırım salqayalıda, dolaşmasındırım salqayalıda, taşlar ayağımı
aşığından həzər maralım. Etmə aşığından həzər maralım. Teymur müəllim, deyirlər ki, çox gəzən çox bilər. Çox gəzən, çox insanla oturub duran, çox məclislərdə olan, əlbəttə ki, 10 qat artıq bilər. Və sizin də həyatınız elə gətirib ki, ilk gənclik illərinizdən həm çox gəzmisiniz, həm çox insanlarla ünsiyyətdə olmuşsunuz, həm xalqın çox toplaşdığı və hissiyatının üzə çıxdığı məkanlarda olmuşsunuz, el şənliklərdə olmuşsunuz, toyda, düyündə olmuşsunuz, xalqın içərisində olmuşsunuz. Bu yüzlərlə kitab oxumaqdan artıqdır. Bu ən uzun yolları getməkdən artıq bir təcrübədir. Və indi ömrün bu mərtəbəsindən durub baxırsınız arxada qalan illərə və o illərin o tayındakı Teymur Mustafayevi mən yaxşı tanıyıram, yaxşı xatırlayıram. Çünki sizin həyatınızın, müğənnilik fəaliyyətinizin, sənət fəaliyyətinizin çox illəri gözümüzün qarşısında cəryan edib. Amma nəsil dəyişir, yeni-yeni cavanlar gəlir. Onlar bugün də sizi ekranda görürlər, çox zövqlə, həvəslə tamaşa edirlər. Amma sizin keçdiyiniz həyat yolu, sənət yolu, bu yolun dünəni haqqında olsun ki, az məlumata malikdirlər. Ona görə istəyirəm ki, bugün Teymur müəllimin dilindən onun bir ömür hekayətinin, sənət yolunun başlanğıcı barədə bir qısa söhbəti dinləyək. Ondan sonra da mənim ayrı-ayrı suallarım olacaq. Rəfəl müəllim, belə də bu, qoy ürəyimdəkini deyim, sonra indi görək nə bacarar ondan danışarıq. Amma ki, açığın deyim, maşallah olsun bizim həm Azərbaycanın tarixin mükəmməl bilən şəxsiyyətsiz, həm incəsənətin tarixin bilən şəxsiyyətsiz, həm jurnalistsiz, həm yazıçısınız, həm diplomatsız. Siz məsələn deyirəm, Ulu Öndər haqqında danışanda dəfələrlə ASTV verilişlərində mən elə bilirəm, gözümdə belə canlanır ki, o şəxsən özü Ulu Öndər o sizin yanınızda oturub, siz onunla danışırsınız. O qədər təbiə alınır ki, çünki sizin o danışığı səsinizdə də abritonlar var. Xalqa yanı çatan o şirinliklər vardır. Elə mənim haqqımda da özünüz nə desiniz, elə mənim özüm üçün də qabuldur, xalq üçün də qabuldur. Gül ağacı deyiləm, tərgəyələnə əyiləm, çəkəyəlini sevgilin deyiləm, çək həyalini əlimdən, mən sevgilin deyiləm. Necə böylə arz eyləyim, qızıl gürəyəm, necə İndi mənim ürəyimdə çox sözlər var, mən o sözləri deyəcəm, o sözləri siz bir də efirdə eşidəcəksiniz ki, mən nə demişəm sizin haqqınızda. Amma mən indi istəyirəm ki, bir aldakı söhbətə başlamışıq. Elə şeylər var ki, onu siz bilirsiniz, mən bilmirəm. Məclislərdə olmuşsunuz, el şənliklərdə olmuşsunuz, bu ayrı-ayrı musiqiçilərimizlə ünsiyyətdə olmuşsunuz. Onunla bağlı söhbətlərimiz olacaq şübhəsiz ki, Teymur müəllim, mən elə əvvəldən başladığınız sözə uyğun bəzi fikirlərimi demək istəyirəm. İnsanın birinci gözəlliyi ondan ibarət ki, onun qəlbi geniş olsun və başqasının uğuruna sevinməyi bacarsın. Evet. Teymur Mustafayev də mənim canıma yatan, qəlbimə yatan ən əsas keyfiyyətlərdən biri odur ki, o başqalarının da yaxşı gördüyü bir şeyə sevinə bilir, fərəhlənə bilir. Bu insanın böyüklüyündən deyir, insanın ürəyinin genişliyindən deyir. Bu da təbii ki, tərbiyədən gələn şeydir. Siz hansı ailədə böyümüşsünüz? Kim olub sizin əsliniz, nəsliniz?
Deməli, bizim ailə sırf o vaxt ki, qalxosçu ailəsi olub. Ata müharibədə, ana himayəsində olmuşam. Anam da zəhmətkeş olub, o vaxtları pambıq dövrü olub, bizdə yaxşı taxılçılıq olub. Orada işləyəndə də mən uşaq vaxtlarından inanırsınız, müharibə vaxtı 3-4 yaşından yadıma gəlir ki, mən anama kömək eləmişəm və böyümüşəm musiqiyə çox mən alıda olmuşam. Özüm üçün o vaxtları taxtadan qabal düzəldirdim. Biraz böyüyəndən sonra ona çəpiş kəsəndə, keçi kəsəndə onu dərisin ona çəkmişəm. Tar düzəldirdim simlərdən, taxtadan. Musiqiyə çox həvəsim olub və şükür olsun ki, böyüyüb başa çatandan sonra müsabiqə oldu o illəri 60-cı illərdə gəldim. O vaxtları böyük dahi bizim maestro Niyazi, Əhməd Bakıxanov, Şövkət xanım Ələkbərova, Xan Şuşunski, Məmməd Ağa Muradov Tarçalan, Əli Ağa Quliyev, Həbib Bayramov. Deməli, o münsiflərdə əyləşmişdi Şəmsi Bədəlbəyli və Əfrasiyav Bədəlbəyli və 164 nəfərdən birinciliyə çıxdım, 4 nəfər qəbul elədilər. Teymur müəllim, bu sizin nəsildə heç oxuyan olubmu? Daim aşıq olub, bizdə aşıq xanəndə gedirdi. Çünki aşıq xanəndəliyi də bacarmalı idi. Hə, daim xanəndə idi. Aşıq olub və təbii ki, o vaxt müharibə vaxtı idi də gedib müharibədən qayıtmamışdı. Nəsə onun sazı zadı qalır, elə indi də məndə qalır sazı. Siz necə saz çalmaq zadı bacarırsınız da? Ümumiyyətlə qoy deyim, bu Şirvan aşıqları bizim tərəflər çox saz çalma yoxudur, amma aşıq dastanları mükəmməl bilirdilər. Mən də sonradan o borçalı aşıqları ilə dostluq elədim, aşıq saracılı ilə dostluq elədim, o da bir saz bağışlayıb mənə, aşıq Əmrahla, sonra aşıq Ədalət Nəsibovla dostluq eləyirdim. Onlar el havaların, borçalı havaların, qazaq havaların, tavuz havaların örgətdilər mənə. Mən bir neçə dənə hava, incə gülüdür, sonra baş sarıteldi, orta sarıteldi, sarıteldi. Bunları örgətdilər mənə, bunları ifa eləyirəm, sözüm yox. Amma bu el dastanların mən Aşıq Şakirdən, Aşıq Qurbanxan Sadıqov vardı, o Aşıq Qaylərdən, Aşıq Qanahdan örgənmişdim. Şımla gəlim keçdim Gizir oğlu Mustafa bəy Hey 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 Şu dağları dəlim keçdi Adam kim, paşam kim, nigar kim, hanım kim Kim, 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 kim Gizir oğlu Mustafa bəy Bir bəyin oğlu, zor bəyin oğlu Gizir oğlu Mustafa bəy Bir bəyin oğlu, zor bəyin oğlu Bilirsiniz, bu demək Şirvanda, Muğanda, bizim bu tərəflərdə bu ənənə Mirzə Bilaldan gəlir. O Mirzə Bilal özü çox gözəl aşıq olub, 37-ci ildə onu güllələyiblər, çıxıb gedib. Bəli, şamaxılı olub, bəli, bəli, Mirzə Bilal. Bəli, amma o demək həm gözəl xanəndəlik bacarırmış, həm də bu aşıq yolunun bütün o incəliklərinə bələdimiş. Şairliyi də varmış, bəli. Bunda bu sintez olub. Və bu Şirvan tərəfin, bu mərkəzi aran tərəfində bu ifa tərzinə bu aşıqla muğamın qarışıqlığı, xanəndə yolu ilə saz yolunun qovuşuğu xas olub və mütləq də ölkətdə bu götürsün başdan axıracan dastan oxusun ya bir aşıq havası oxusun. Onun hansısa xalları, hansısa rəngləri, çalarları bu oxumağın içərisinə gələndə xüsusi bir şirinlik verib. Ya məsələn Qul Əsgərov oxuyurdu. Qul Əsgərov oxuyurdu, xalq mahnısı oxuyurdu, muğamat oxuyurdu. Xüsusi bir şirinlik vardı. Bəli. O şirinlik elə o aşıqdan ona gələn idi. Mən əsli Kərəmdə bunu bir dəfə mən otuzdurdum rəhmətli o qulunu dedim bu kərəmləri falanları çalğınan. Bir 20-30 cür otarda çalırdı, oxuyurdu. 20-30 cür kərəmini oxuya bilirdi. Yəni bu bizim bu tərəfin musiqisinin zənginliyidir və digər tərəfdən də mən izləmişəm bu Cənubi Azərbaycanda aşıq musiqisinin inkişafında. Cənubi Azərbaycan deyil bu tərəfin, Şirvan Muğan tərəfin aşıq musiqisinə daha çox meyl eləyib, xanəndəlik musiqisinə meyl eləyib. Yəni onların məsələn aşıqlarına qulaq asanda görürsən ki, o sazın yanında balabanı filan zadı da var. Düzdür, düzdür. Biraz elə onlar da borçalı tərəfə meyllidirlər. Əksəriyyəti amma bizim tərəfdən çox oynaq mahnılar onlar ifa eləyirlər. Balabandan sonra
O dəstəklə onların nağarası, qoşa nağarası indi təşkil edə bilər, onunla çox ifa edir. Amma mənim nəzərimdə belə əsl, o bizim klassik mənada aşıqlıq deyəndə elə o Borçalı tərəfi nəzərdə tutmalıyıq. Çünki, məsələn, o rəhmətli adın şeytiz Aşıq Hüseyin Sarajdı, Əmrah Gül Məmmədov, sonra Kamandar Əfəndiyev rəhmətli. Bunların həm oxularına qulaq asanda, çalğısına qulaq asanda tamam ayrı bir sambal var. O sambalı, o çəkini, o ağırlığı Qazaq Tovuzda da görmürəm Şirvan. Tamam ayrı bir rəngdir, ayrı bir daddır. Görükür o tərz haçansa o Göyçə mahalında da filan da olub. Təəssüf də biz onu görə bilmədik. Yəni o Aşıq Ələsgər gil nəsli filan zat görükür orada da olub. Amma hər halda bu diri nümunəsi bu Sarajlı idi da gözümüzün qabağında çalırdı, oxuyurdu. Kamandar idi, çalırdı, oxuyurdu. Əmrah idi ya digərləri. Bəli, mən onlarla Rəfail müəllim görüşmüşük, dəfələrlə məclislərdə olmuşuq Borçalıda. Hə, o Əmrahın düzdür, yaşlı vaxtına düşdü. Yeah. Onda bir sazında dəyişib, bunların hamısı 9 simlidir. Onda 11 sim var idi onun sazında. 11 simdən ifa eləyirdi, çox da ustadıdır. Amma dastana gələndə, dastanda Sarajlı idi, Hüseyin Sarajlı idi. Dastanı elə danış, Koroğlu'dan danışanda elə bilirə, bu da Koroğlu ilə bir yerdə olur. Sevgilim sən maral kimi, sevgilim sən maral kimi, küsmək kimdən öyrəndim, ay qabağa cüqqat elim, düzmək kimdən öyrəndim, ay öyrəndim, ay öyrəndim, düzmək kimdən öyrəndim. Sevmişəm zər nişanı, mən sevmişəm zər nişanı, onda var gülün nişanı, sağ əlinlə bən övşəni, sağ əlinlə bən övşəni, üzmək kimdən öyrəndin, ay öyrəndin, ay öyrəndin, üzmək kimdən öyrəndin. Bu siz hansı kətdə doğulmuşdunuz? Cəllabadın Alar kəndində, deməli, iki dənə alar var. Biri yardımlı alardadır, biri Cəllabad alarındadır. Biz Aran yaylaq gəzmişik. Yayda getmişik ora dağ alara, qışda qalmışıq Muğan alarda. Hı-hı. Elə olub ki, axır zamanlar da imkan olmayıb yəqin getməyə zada. Müharibə vaxtı zadı düşüb eləyib. Kişilər, zatlar hamısı müharibəyə daha imkan olmayıb qalmışıq bu muğanalarda. Orada belə musiqi filan zat məsələsi nətər idi? Çalıb oxuyanlar zatlar olubmu? Çünki yəni bu Azərbaycanın dünyanın hər yerində belə deyil. Məsələn, İtaliya deyirlər bu musiqi ölkəsidir filandı. Amma İtaliyanın da hər yerində deyil bu şey. Məsələn, bizdə məsələn Qarabağ, məsələn Şuşa olan kimi ya dualım ki, hansısa bir ölkədə bir xüsusi bir şəhər, xüsusi bir mahal seçilən kimi. Bu Azərbaycanda da indi ayrı-ayrı yerlər ki var. Məsələn, bir rayonun ayrı elə kəndi var ki, görsən orada çalğısı çox olub. Azərbaycanın elə bölgəsi var, görsən orada xanəndə çox çıxıb. Və bu alarda bir ənənəvi olaraq musiqiçi, xanəndə oxuyan filan zad olubmu? Deməli, müharibədən qabaq bir dənə daim olub, müharibədən sonra bir dənə orada musiqiçi, xanəndə olmayıb. Birinci xanəndə bizim Sabir Mirzəyevin atası olub. Nüsrət Mirzəyev, o da Cəllabadın Bayaxanlı kəndində olub. Amma onu da xalq qəbul eləyib. O biri xanəndələr ondan hamımız elə bəhrələnmişik orada. Amma mənim əsas müəllimim Əhməd Bakıxanı olub. Amma ustadım Ağabala Abdullayev, Qarabağ xanəndələri olub. Füzulidən olub Ağabala Abdullayev. Amma kəndə bütün xanəndələri gətiriblər bir xanəmidən başqa. Bütün xanəndələr, Qarabağ xanəndələrin əksəriyyətini gətiriblər. Və bir də aşıqları. Hətta o vaxtları Aşıq Əmrahı da və Hüseyin Sarajlını. Bir də ədalət nəsib olur. Çox gətiriblər bizim kəndə. Şakiri gətiriblər. Aşıq Məmməd Ağa vardı Şamaxıdan, onu, Aşıq Barat vardı Şamaxıdan, onu, Aşıq Qurban xanı, Aşıq bəyləri, Aşıq Pənahı. Bütün nə qədər populyar aşıqlar, xanəndələr olub bizim kəndə toya dəvət edirlər. Əziziyəm güneylər, sürflərin güneylər, yar yarını görəndə bayramın o güneylər. Əziziyəm güneylər, sürflərin güneylər, yar yarını görəndə bayramın o güneylər. Qala daşlı qala, çıngı
xanəndənin, ümumiyyətlə oxuyanın, musiqiçinin gözəlliyi onun içərisində hissiyatın çox olması ilə bağlıdır. Hissiyat nə qədər çoxdursa, bu musiqi hissiyatın üstündə qurulan bir şeydir də. Əsir eləyəcəksən cəmaatı. Və Azərbaycan xanəndəlik sənətində də bu oxusunda çox belə istiliyi, qaynarlığı, hissiyat çox olan ifaçılardan biri ilə Ağabala Abdullayevdir. Ağabala Abdullayev, yəni Bakıda yaşamadı, rayonda yaşayırdı. Hə. Qaradolaqdı da onun yeri. Hə? O keçmişdə Karyagin deyirdilər, sonra Füzuli. Lent yazıları var, indi radio dolanlar var, olmayanlar var. Mən vaxtı ilə ondan verilişlər hazırlamışam, bəzi lentlərini tapdım. Onun oxu tərzi ilə, xüsusən başlanğıcdakı oxu tərzini tutuşduranda görürsən, çox yaxındır. Və hər insan da yolun başlayanda yerə kimdənsə öyrənsin. Və yəni o qədər hissiyatı çox olan bir adamın təsiri ilə başlayanda istər istəməz dalğa sənə də keçir. Necə olmuşdu ki, məsələn, bu qədər oxuyan arasında sizin ürəyiniz Ağabala Abdullayevi tutmuşdu? Hamısına qulaq asırdım. İnanırsınız, bütün muğamlara bazar günləri günorta 2-dən 3-əcən 1 saat verirdilər. Hamısına qulaq asırdım. Bir dəfə hələ çıxmamışdım. O vaxtları bir 57-58-ci illər idi. Bir dostlar var idi, böyüklərin dostları. O cümlədən gəldi, mən də gördü, kətdə oxuyuram, eləyirəm. Elə belə kənd toylarda xırda gedirdim, xoşuna gəldi, deyir, sən Dağıstanın Axta kəndini aparacaq. Dedim, mən ora gedə bilmərəm. Dedi, yox, orada açığın deyim, Teymur, Ağabala Abdullayev çox sevirlər, amma ona əlimiz çatmır. Səni tapmışıq elə gedə görə. Məni ora toya apardılar, getdim, gördüm ki, nə qədər bunlar muğamı sevirlər. Çoxu Azərbaycan dilində danışırdı, düzdür, amma ləzgi dilində proses gedirdi orada. Elə oldu ki, bazar gününə düşdü bu toy. Gündüz Ağabala Abdullayev verdilər. Bütün toy dayandı, onun zabıl səgahına qulaq asdılar. Ondan sonra da məni oxuzurdular, dedilər, hə, sən bu kişinin yolu ilə getsən, daha elə, həm də cavansan filan, qəbul edirik səni. Ağabalanın səsində bir xalqlıq var idi. Azərbaycan xalqına məxsus o muğamları yüksək səviyyədə oxuyurdu. O oxuyanda indi də onun o zabıl səgahın rastını gəzdirirəm özümlə, elə rayona gedəndə onu oxuzduram. O oxuyanda tüklərim qalxır. Mümkün deyil onu bir dəfə gedib gələndə oxutmamış olam. Görükür o nəslin qanındaymış. Məsələn, o hissiyat, məsələn, indi hələ siz gör arada neçə kilometr məsafələr var. O ayrı yerdə yaşayırdı, siz ayrı yerdə. Onu da, radioda dalğadan eşidə-eşidə onun təsirinə düşmüşdünüz. İndi bunun böyründə, bunun qanından olan adam ola, bunun düz böyründə yaşayan adam ola. Onun rəhmətli oğlu Zöhrab Abdullayev. Qulaq asırsan ondan indi bir iki bəstəkar əsər yadigar qalıb da. Qulaq asırsan görsən nə qədər hissiyat var, duyğu var onun bəstələdiyi mahnının içərisində. Onun olmaz olmazı yoxdur da ondan. Onu gör nə qədər gözəl yazıb. Onu da özü də oxumuşdu. Müğənnilər də oxuyurlar. Çox gözəl, dadlı bir əsərdir onun əsəri. Yəni ki, demək istəyirəm ki, bu canda olan bir hissiyat o mütləq bak keçir, övladına da keçir. Elə sən də onun övladısan da. Bəli, bütün Azərbaycan boyu kim onu, yəni yolun davam elətdirirsə, xəttin davam elətdirirsə onun övladı deməkdir. İndi o, məsələn, təəssüf edirəm də, o cür böyük bir xanəndə Bakıda yaşamadı, mərkəzdə olmadı, çox lent yazıları yaranmadı. İndi mən təsadüfən bir-iki dənə onun məsələn, o məhsul bayramlarında, zatlarında oxusu var. Cəmadın qabağında oxuyur, kətdə qalxızda. O lentlər gəlib təsadüfən kimsə bir həvəskar maqnitofonla yazıb. Onlar mənə əlimə gəlib çatandan sonra bax 80-ci illərdə mən onu vermişəm radioda gedib. İndi özümdə qalır, hərdən qulaq asıram. Görürəm ki, mikrofon qabağında durub, studiya mikrofonu deyir bu. Bu bilir ki, bu yazılış verədir ki, burada qüsur da ola bilər filan, uçub gedir də. İndi sən studiyada oturanda bunu bir lent kimi yazdıranda təbii ki, daha məsuliyyətli olursan. Xoşa gəlmirsə 3-cü dəfə, 5-ci dəfə də yazdırırsan lap. Amma bu elə bir təsadüf oxularından biridir gedib və yüzlərlə bu cür oxular olub ki, toylarda, şənliklərdə uçub gedib. Yaşlanana qədər də onun səsi qaldı yerində. Və gözəllik nədən ibarətdir? İş ondadır ki, bəli, bu uçub gedib bu lentlər. Bu, yəni lentlər deyən, bu ifalar uçub gedib. Amma onun bir faydası da var. Faydası odur ki, bu insanların zövqün tərbiyə edib. İnsanların yaxşı musiqiyə alışdırıb insanları. Ondan sonra bir radioda bir pis musiqi eşidəndə bəyənməyiblər. Hə? Tamamilə doğrudur. Tamamilə sağ ol.
Siz... Ona göre de demek bu mühit yaratmağın büyük bir mənası var. Ben çok sevinirim ki Teymur Mustafayev 20 il evvel olduğu kimi, 30 il evvel olduğu kimi bugün de göz kabağında da okuyur, sahneye çıkır, ekranda da görürler tez. Bunun bir büyük dersi var. Dersi var ki bu tanınmış, mektep görmüş, sənətkarlar görmüş bir adam bu cür okuyur. Sənətə bu cür münasib. Siz de bu cür olun. Bu dersi, örnekti. Tamamıyla doğrudur. Ehsen, ben buna göre deyirim, elə özüz danışım da. Kış getdi, geldi bahar, gül açtı hoş arzular. Kış getdi, geldi bahar, gül açtı hoş arzular. İntizar gözlerim gözledi, gelmedi. Gözledi, gelmedi, gelmedi. İntizar gözlerim gözledi, gelmedi. Çok adamlarla oturup durmuşsunuz. Köhne nesilden de çok meşhur ifaçılarla bir yerde oturmuşsunuz, durmuşsunuz. Geldiniz, çıktınız Bakı'ya. İndi o deyir o müsabakadan keçdiniz, elədiniz. İndi yavaş yavaş Bakı mühitindəsiniz ve o Bakı mühitinin de o vaxt ki, demek esas musiqi məclisi Filarmoniyanın bağıydı. Bəli, bəli. Orada yığırdılar bütün ve indi təzə-təzə geldiğiniz vaxtlarda ne görürdünüz, ne eşidirdiniz orada? Orada çok qeybət sad yoxdur. Mən şəxsən özüm İndinin özündə də laf o zəif oxuyanlar da olsa onun ayağını tapdalamaram. Çünki mən elə o vaxt onlardan elə tərbiyə görmüşəm. Orada başda xanami otururdu ondan sonraki. Arada bir içəri girəndə Şövkət xanım da gəlib bir ayaq saxlayırdı orada. Bir söhbət eləyirdi onlarla. Sonra Yağım Məmmədovudu, Mütəllimovudu. Əbülfətəliyev, demək olar Qarabağ xanəndələri üstünlük təşkil edirdi orada. Bir qısqanclıq yox idi ki, sən Qarabağdan gəlməmişdin. Yox, əksinə, mən sevinirdim, çünki ustadım ki, oradan idi. Keşkə deyirdim ki, o da gələydi burada, oturaydı bu bağda, o da burada yaşaydı. Mən dəfələrlə Füzuliyə gedirdim, onun həyətində də bir böyük tut ağacı vardı, otururdu onun altında. Özü nə deyirdi Teymurun ifası haqqında? Özü umumən danışırdı. İndiki bəzən xanəndələr ikilikdə bir cür deyir sənə, amma keçir o anda başqa cür deyir. Amma o vaxtı o durub toy şənlikləri idi əsas. Onki toya çox dəvət edirdilər. Heç bir gün vaxtı yoxdur. Toy şənliyində deyirdi, ay cəmaat, mənim 39 tələbəm olub, amma 40-cı tələbəm Teymurdur. Mənim yolumu davam eləyən Teymur olacaq. Bir dənə yeganə zəhmət çəkdiyimdə bir dənə Teymur Mustafayev qalib gəldi. Umumən deyirdi. Orada məclisdə başqa xanəndələr də olanda, cəmaatın içində toy şənliklər də deyirdi. Bilmirəm kim küsüdür, sən mi məndən, mən mi səndən? Heç bilmirəm kim küsüdür, sən mi məndən, mən mi səndən? Dolanırıq xeyli vaxtdır, sən də gelməm, mən də gelməm. Dolanırıq xeyli vaxtdır, sən də gelməm, mən də gelməm. Dolanırıq xeyli vaxtdır, sən də gelməm, mən də gelməm. Dolanırıq xeyli vaxtdır, sən də gelmən, mən də gelmən. Qəlbimizi üzə-üzə, bəsli hicran güldü bizə. Qəlbimizi üzə-üzə, bəsli hicran güldü bizə. Gəl olan bir-birimizə, sən də həmdə, mən də həmdə. Gəl olaq bir-birimizə, sən də həmdə, mən də həmdə. Gəl olaq bir-birimizə, sən də həmdə, mən də həmdə.
gəl olaq bir-birimizə, sən də həm də, mən də həm də. Birinci dəfə sizin çalğını radioda, televiziyada görəndə anoz nə dedin? Bu necə reaksiyası olub? Hə, anamın eşqi vardı musiqiyə. Bu el havaların, aşıq havaların çox sevərdi. Muğamlarımızı, xalq mahnılarımızı çox sevərdi. Onun qədimi bir mahnısını sevmir. Qabalım mənə onu yazma düşdü. Rəfail müəllim o bir dənə mahnı zümzüm eləyirdi ağzında. Şəhriyar bir dəfə dedi ki, getmə tərsa balası, mən də sənə saya gəlim, daha mənindən yapışıb, mən də kəli saya gəlim. Bunu deyir ki, anam zümzümə elədi ağzında, sonradan o arxasını özü yazıb o qalan beytləri. İndi anam da o vaxt oxuyurdu ki, evləri burada yoxdu, köçüdü yurda yoxdu. Evləri burada yoxdu, köçüdü yurda yoxdu. Canım qurban etməyə, can alam burada yoxdur. Canımı qurban etməyə, bala can alam burada yoxdur. Pəri pəri pərverdigar, ay qızı dayan sözüm var. Pəri pəri pərverdigar, ay qız dayan sözüm var. Əlini ver əlimə, gözlərində gözüm var. Əlini ver əlimə, bala mənim səndə gözüm var. Bu gələn yar olaydı, əlindən ar olaydı. Bu gələn yar olaydı, əlindən ar olaydı. İkimiz bir köyləydə, yaxası dar olaydı. İkimiz bir köyləydə, bala yaxası dar olaydı. Yarım gəlir meşədən, qəlyanı var Şuşədən. Yarım gəlir meşədən, qəlyanı var Şuşədən. Çoxlarını yandırır, yaxası bən Övşədən. Çoxlarını yandırır, bala yaxası bən Övşədən. Belə bir qədim mahnı oxudu. Mən bunu heç oxumamışam, heç. Nə radioda, nə televizorda oxumamışam, fikrimdən çıxıb. Amma indi belə anadan söhbət gedəndə gördüm zümzümü eləyir ağzında, nə gözəl də oxuyur, nə gözəl də oxuyur. Onun da o musiqi sevərliyi, musiqiyə məhəbbət eləməyi, eşq eləməyi məni biraz da həvəsə gətirirdi. İndi bu birinci dəfə məsələn indi kətkəsəkdir da, hamı qaça-qaça xəbər verir ki, oxudu, Teymur oxudu, özü deşidir. Və necə fəxr edirdi, necə söyünürdü? Gedəndən sonra qucaqlayıb basırdı bağırdan məni. O da məni çox həvəsə gətirirdi, onun o məhəbbəti, musiqiyə məhəbbəti. Fəxr edirdi ki, oğlu oxuyur belə. Və onun da çox təsiri oldu mənə, çox təsiri oldu. Mən biraz da artırdı musiqiyə həvəsimi. Necə uşaq idi siz ailədə? Ailədə demək bir bacı, bir qardaşıdıq. Hə, bir bacı, bir qardaş, böyük bacım idi, Qərbnaz, qalır. Kiçik də mən, bacımın eşqi yox idi heç onun, amma həndə əmələ gəldi. Aşına döndüyüm gülüzdü sona, ömrümün ilk çağı yadıma düşdü. Aşına döndüyüm gülüzdü sona, ömrümün ilk çağı yadıma düşdü. Şairlər vətəni bizim tərəyə bələr. Şairlər vətəni bizim tərəyə bələr. Tərranlar oylanır, yadıma düşdü. Tərlanlar oylağı, tərlanlar oylağı, yadıma düşdü. Sən bizim ellerin ruhuna bir bak, bizden incimeyip bir aziz bana. Sən bizim ellerin ruhuna bir bak, bizden incimeyip bir aziz bana. Nişanlı kızların görüşten kabaya, nişanlı kızların
saymalı yadıma düştü. Telini saymalı, telini saymalı yadıma düştü. Azərbaycanın ben böyle təsəvvür edirəm ki, elə bir rayon olmaz ki siz orada toyda olmayasınız. Əksər kərkəsəyində də olmuşsunuz. Elə deyir mi? 70-80-a qədər rayon var. Bir tərəfi Qazaxdan, Tovuzdan, Şəmkirdən, Gəncəbasardan, Daşkəsəndən, gəldi Gerənboydan, Samuxdan, Yevlaqdan, Ucardan, Zərdabdan, Kürdəmirdən, gəldi bu tərəfdən bütün Qarabağ, bütün Qarabağda, Şuşada, Kəlbəcərdə. Oradan gəldin İmişlidən, Saatlıdan, Sabirabaddan, Səlyandan, Neftçaladan, bu tərəfdən Astaradan, Lənkərandan, Lerikdən, Masallıdan, Yardımlıdan, Cəllabaddan, Biləsvardan, bu tərəf Quba Xaçmaz, Xızı dağlarından tutmuş, Sumqayıtdan tutmuş, Siyəzəndən tutmuş, o tərəfdən Balakəndən, Zakatala'dan, Qaxdan, Şəkidən, gəldin Oğuzdan, Qəbələdən, İsmaildan, Şamaxıdan, Ağsudan, Göyçaydan. Demək olar ki, bu rayonların kəndlərinin hamısında olmuşam. Saydığım rayonlar. Bir dəfə aparıb görürdülər, görəndən sonra bir də aparırdılar, bir də aparırdılar. Hələ kəndlərinə, rayonların özündə də. Da Bakının kəndləri, heç də Bakının kəndlərinə, deməli, Nardalana aparırdılar. Yağub Məmmədov, Arif Babayev, onlar da üçlüklə, amma mənə deyirdilər, sən gəl, ansamblu ilə gəl. Ansambuldan gedirdim və orada hidayət vardı. Özlə deyirdilər, ansambuldan gəl, təzə aparat çıxmışdı mikrofon zat. Deyirlər, mikrofonu ilə gəti. Hidayət vardı onların oxuyanları bir dənə. Hidayət gəlib, yaxşı zabıl oxuyurdu. Sonra mənə deyirdilər ki, keç indi üçlüklə oxu günün. Üçlükdə də keçirdim ayrıca mikrofonsuz. Üçlüklə muğamat oxuzdururdular. Teymur müəllim, siz çox xoşbaxt bir adamsınız. Bu xoşbaxtlıq bu şərt anlayışdır, çox mürəkkəb anlayışdır. Bu ən müxtəlif şəraitdə bir şəkildə təzahür edir də. Sadalayırsınız Azərbaycanın rayonlarının və sadalamırsınız, amma məlum olur da o hər rayonun içərisində filan qədər kəndlər var. İndi bu kəndlərin sayını, o rayonların sayına vuranda, onu da bir ikiyə, üçə vuranda ki, elə kənd olub iki dəfə getmişsiniz, eləsi var üç dəfə getmişsiniz filan. Bu minlərlə toy deməkdir. Bu minlərlə toydan sonra da ailələr qurulur, övladlar dünyaya gəlir. Deməli, bu Azərbaycanda bugün ən müxtəlif yaş nəsillərdən mənsub olan insanlar ki var, onların hamısının bioqrafiyasında sizin səsiniz var. Məsələn, onlar uşaqlar da böyüyürlər, atası, anası ona danışır ki, bax, sənin toyunda, sənin dünyaya gələcəyin toyda. Yəni, sənin atanın, ananın toyunda Teymur Mustafayev oxuyub, sonra sən dünyaya gəlmişsən, bacın qardaşın dünyaya gəlib. Yəni, bu qədər Azərbaycanlının bioqrafiyasında sizin səsiniz var. Bu səs Azərbaycanı birləşdirən səslərdən biri olub. Azərbaycanı birləşdirən, Azərbaycanı biraz da mehriban eləyən bir səsin sahibi olmaq əlbəttə ki, xoşbaxtlıqdır. Azərbaycanda çox böyük xanəndələr, siz yaşda səsi də yerində olmayıb, səsi də heç danışığı normal olmayıb, səsi başlayıb titrəməyə. Qavalınız əlizə oxuyursunuz, o şuxluq, o şirinlik sizin səsinin içərisində yenə var. Bunu Allah eləyir. Allah sizin o bu millətə elədiyiniz yaxşılığın müqabilində elə eləyib ki, səsi Teymurdan elə yanaş addımlayır bu gündə. Düzdür. İndinin özündə də, Rəfail müəllim, deməli, o vaxt oyun eləmişəm, oğlu olub, nəvəsi olub, filan olub. İndi bəzən eləsi oğlunun toyunu aparır. Bəzən çoxdankı olanların nəvələrinin toyunu aparır. Bəzən də o demək yaxşıdır, amma Seymur da burada yanımda şahiddir də. Adın çoxunu Teymur qoyublar. Yerində adaşının toyuna çağırır o və yaxud adaşının oğlunun toyuna çağırır o, qardaşının toyuna çağırır o. Sevinsin balacalarda, görün ne bir tat var toyda mağarda. Gelin boy sevinsin
var toyda mağarda. Bir el havasına kara zurna da, ay bir el havasına kara zurna da. Sındıra sındıra süzmeye gel, sındıra sındıra süzmeye gel. Elden uzak düşen ayel oğlular, var herden herden gezmeye gel. Sındıra sındıra süzmeye gel, var herden herden gezmeye gel. Teymur müəllim, bu Teymur Mustafayevi cəmiyyətin əksəri ilə Teymur əmi deyir. Bu Teymur əmi ifadəsinin yaranmasında bir tarixçəsi var, yoxsa? Deməli, o vaxtları 40-a qədər kim özünü apara bilməsiymiş, onun adını əlindən alırmışlar. Sizin yanınızda danışmaq çətindir, amma mən eşitdiyimi belə eşitmişəm. Amma 40-dan yuxarı ki, özünü apara bilir, idarə eləyə bilir, 40-50 arası... Ona bir şirinlik ad verirmişlər. İndi yəqin ki, mən belə başa düşürəm ki, xalq içərisində mən özümü, indi sənət biraz zəif də olar, biraz yaxşı da olar, pis də olar, amma o özümü ki, yaxşı idarə eləmişəm, xalq mənə bu əmi adım bağışladı. Mənə də o xalq artisti kimi əmi adı da çox böyüdü. Çox böyüdü. Mən onu yüksək səviyyədə qəbul elədim xalqdan. Xalqın qarşısında baş əyirəm, dəfələrlə baş əyirəm ki, məni həm qəbul eləyə bilər, həm sənətimi, həm özümü və bu adı mənə veriblər. Siz, bax, indi yolun lap başlanğıcından götürsək bugünə kimi, neçə ildir sənətdəsiz? Başlanğıcdan götürsək bir 53 il belə. Bu 53 illik ömrü indi, bax, bugün, yəni 53 illik sənətkar ömrün. Bugün özünüz üçün təhlil eləyəndə, bir qiymət verəndə, razısınız mı bu yoldan? Siz sənətə verdiyinizdən, sənətin sizə verdiyindən razısınız mı? Talih sizi təmin eləyir mi? Deməli, siz hamısını deyirsiniz, mən də təsdiq eləyirəm. Bayaq Allah tərəfindən dediniz, bu vergi verilib ki mənə, mən bunu qorudum, saxladım. Mən buna... Deməli, bizim Azərbaycan muğamlarımıza, təsniflərimizə, xalq mahnılarımızı, bəstəkar mahnılarımıza mən qarolçuluq elədim. Qorudum, saxladım. Necə ki, xalq məni saxladı, mən də sənətimi saxladım. Və nə qədər ömrüm də var, razılıq eləyirəm bu sənətimlə. Razılıq eləmişəm, eləyirəm, eləyəcəyəm. Və ömrümün sonuna qədər də bu sənət davam elətdirəcəyim. Düz deyirsiniz, bu sənət, yəni deyirəm ki, bu Allahın ilə mən də dediyim, siz də deyirsiniz və bu məlum da bir həqiqətdir da. Bu bir taleydi, alın yazısıdır. Allah Teymuru bu cürə yarattı, bu cür olmalıydı. Və bu sənət yalnız sizə ürəyinizi boşaltmaq üçün vasitə olmadı, həm də yaşamaq üçün vasitə oldu. Bəli. Bir parça çörək ağacıdır sizin üçün. Sonra ailənizin çörək ağacı oldu. Digər tərəfdən özünü ifadə, tanınmaq, cəmiyyət içərisində hörmət qazanmaq üçün bir vasitə oldu. Və siz də çalışdınız ki, bu ağac qurumasın. Tamamilə doğrudur, sağ ol. Mənə də gəlir ki, siz bu sənətdən, bu xalqdan, bu millətdən nə qədər razısınızsa, sənət də sizdən, millət də sizdən o qədər razıdır. Çünki Teymur Mustafayevin izinə baxanda, yoluna baxanda, Azərbaycan musiqisinin, mədəniyyətin tarixində, qoyduq izə baxanda və bugünkü fəaliyyətlərinə baxanda görürsən ki, o, bütün ömrü boyu bu musiqimizə və millətimizə namusla, ləyaqətlə xidmət eləyib, can başla xidmət eləyib və mən sizə çox təşəkkür edirəm ki, belə bir ömrü yaşamısınız, belə bir iş görmüşsünüz və təşəkkür edirəm ki, bu yolu bu gündə ləyaqətlə davam elətdirməkdəsiniz. Mənim üçün də çox böyük fəxr oldu ki, dahilərdən danışan, ulu öndərimizdən danışan, onları canlandıran, xalqa canlı təqdim eləyən danışığı ilə bugünkü gündə, bu əziz gündə üç rəngli bayrağımız heç vaxt enməsin. Siz məndən müsahibə götürdünüz və bu tarix
heç vaxt əminin, Teymur əminin qəlbindən silinməyəcək. Çünki mənim üçün ən əlamətdar gün oldu, məndən müsahibəni Rəfail Hüseynov götürdü. Bütün ailəm adından sizə təşəkkürümü bildirirəm. Sizə uzun ömür, can sağlığı, işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Şuxluq, şirinlik, hərarət, gənclik şövqü onun oxulardan daimi müşayiətçisi idi. Bu üstünlükləri elə Teymur Mustafayevin şəxsiyyətində, gündəlik davranışlarında da vardı. Təqvimlər dəyişir, sular axıb keçir, insanlar gəlirlər, gedirlər. Ancaq Teymur Mustafayev kimi gözəllik yaradanlar gedənlərdən deyillər, qalanlardandılar. Onun oxularını bugün də dinləyəndə həmin şövq, həmin həvəs, həmin hərarət yenidən duyulur. Dinləyirsən, elə zənn edirsən ki, Teymur Mustafayev elə dünənlərdəki kimi bugün yanımızdadır, gözümüzün önündədir. Bugün belədir və əlbəttə ki, bütün sabahlar boyu da belə qalacaq. Hörmətli dinləyicilər, axşam görüşlərinin unudulmaz müğənnimiz, xalq artisti Teymur Mustafayevin 85 illiyinə həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rəfail Hüseynov hazırlayıb.